Sentyabrın 16-sında Bakı şəhəri 121 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Naidə İsayevanın intihar etməsi xəbəri Təhsil Nazirliyi eləcə də bütün təhsil ictimaiyyəti tərəfindən dərin narahatlıq və kədər hissi ilə qarşılanıb. Təhsil Naziri Emin Əmrullayev bu barədə Facebook hesabında paylaşım edib. Müxtəlif media orqanlarında mərhum müəllim haqqında qeyri-dəqiq və yoxlanılmamış məlumatların təqdim edilməsi böyük təəssüf doğurur. Bununla bağlı Təhsil Nazirliyi olaraq bildiririk ki, mərhum Naidə İsayeva çalışdığı məktəbdə hər kəs tərəfindən mədəni, sabadlı və zəhmətkeş təhsil işçisi kimi tanınıb. O, Bakı Humanitar Kollecini İbtidai Sinif Müəllimi ixtisası üzrə bitirdikdən sonra 2016-cı ildə Bakı şəhəri 92 nömrəli tam orta məktəbdə müəllim kimi işləməyə başlayıb. 2018-2019 tədris ili üzrə müəllimlərin işə qəbulu müsabiqəsində 51 bal toplayıb və Bakı şəhəri 121 nömrəli tam orta məktəbdə ibtidai sinif müəllimi olaraq fəaliyyətə başlayıb. Naidə xanım çalışdığı kollektivin xatirəsində hər zaman dəyərli təhsil işçisi olaraq qalacaq. Təhsil Nazirliyi bir daha Naidə İsayevanın vəfatından kədərləndiyini bildirir və yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət etsin deyə nazir qeyd edib. Hörmətli dostlar, Azərbaycanda arıçılığın məskəni olan Astaranın Miki kəndində yaşayan və təbii balı ilə bütün ölkədə məşhurlaşan arıçı Bəhram İbrahimovdan təbii bal sifariş edə bilərsiniz. Telefon nömrəsi 050-637-77-67, 077-637-77. Xatırladaq ki, bütün ölkə ərazisinə çatdırılma pulsuzdur.